Axşamınız xeyir əziz dostlar, hörmətli tamaşaçılar və izləyicilər. Sizi Özbəkistan paytaxtı Taşkənddən salamlayıram. Videolarımız davam edir. Bugün isə sizə çox gözəl bir restoran, Floria restoran kafeni təqdim edəcəm. Floria kafe tam Taşkəndin mərkəzində, ürəyində yerləşir. Çox gözəl bir yəni yerdə yerləşir. Əslində bu Floria kafeni Taşkənddə hamı tanıyır, çünki çox səviyyəli bir yerdir, 24 saat fəaliyyət göstərir. Ətrafda bütün dövlət obyektləri yerləşir, burada Əlişir Nəvayinin müzeyi filan, yəni çox mərkəzi bir yerdədir. Floria kafe indi içəridə daxil olacaq, buranın sahibi bizim tanışımızdır, dostumuzdur. Hal-hazırda eyni oturmuşuq, ürək sözlərini deyər inşallah. Və birazdan içəri daxil oluram. Floria kafenin Taşkənddə 2 dənə filialı var. Ən böyük filialı buradır. Havalar çox yaxşı keçir, istidir. Ona görə çöldə də oturanlar var. Bura Floria kafenin çöl hissəsidir. Çox böyük yerdir bura. Bu tərəfdə var. Floria kafedə çox gözəl yeməklər və ən əsası nargilə çəkmək istəyənlər hamısı bura gəlirlər. 2 mərtəbəli yerdir, üst hissəsi də var və aşağı hissəsi də var. Səliqəli, gözəl, rahat bir məkandır. Cavanların çox sevdiyi yerdir. Hər zaman bura üz tuturlar. Qarşıda bar yerləşir. Mətbəx dediyim kimi yeməklər çox yaxşıdır. İndi bizim stola yaxınlaşaq. Dostlarımız buradadır. Dobri veçir, axşamınız xeyir. Həsən, keçən videoda var idi. Dilşad abi, o da danışmışdı. Kamil Əkə, dediyim kimi, bu restoran kafenin Florian sahibidir. Bu da səxavət qardaşımızdır. Kamil Əkə, spasiba za gostoprimstvo. Blagodarim. Spasiba za priglašenie. Что можете сказать? Спасибо за ваше присутствие. Успехов в вашем труде. Счастья в семье. Всего наилучшего вам желаю. Приезжайте, будьте нашими гостями всегда. Спасибо большое. Мы тоже ждем вас в Турции, в Баку. Спасибо. Любое спасибо. Время приезжайте. Иншаллах, Дильшат Абы. Türkçe. Dilşad abi Türkçe çok iyi konuşuyor. Bizim arkadaşımız Arzu Bey böyle bizim güzel anlarımızı videoya çekiyor, sinema yapıyor. Yani gerçekten çok güzel bir zamanlarımızı geçiriyoruz. Hepinize Türkistan'a yürüm diyorum. Hoş geldiniz diyorum. Saygı sunuyorum. Yani geçen dün bir sofra üzerinde söylediğim gibi bizim soframız çok küçük olabilir ama bizim kalbimiz çok büyük. Herkesin bir yeri var. Kalbimiz ve başımız üstünde. Her zaman bekliyoruz. Teşekkürler Dilşad abi. Spasiba başa Kamil Eke. Galyan da geldi. Burada Taşkəndin en güzel galyanları burada düzelir. Ona göre saat 1'in yarısıdır. Bakın yer yoktu. Burada yaşayan Azerbaycanlılar bizi izləyirsinizsə. Buranı düzdür, hamı tanıyır, tanımayan yoxdur, amma tanımayan varsa yenə də gələ bilərlər. Spasiba bayşoya, da svidaniya. Əziz dostlar, bununla da sizinlə sağollaşıram. İnşallah gələn videolarda görüşənə dək. Sağ olun, var olun.